Herkese salam. Kanalıma xoş gəldiniz. Bu videoda mən balqabaq mürəbbəsi hazırlayacağım. Əvvəlcə yarım ədəd balqabağı dilimlərə ayırıram. Balqabağın qabığını təmizləyirəm. İç hissəsini də təmizləyirəm. Daha sonra forma verən bıçaqla doğrayıram. Əhəngli su hazırlamaq üçün şüşə qaba 1,5 litr su və stəkandan bir barmaq aşağı əhəng əlavə edib qarışdırıram. Doğradığım balqabaqları həmin suya əlavə edib 1 saat yarım saxlayıram. Suyu durulana dək yaxşı yuyuram. Təmizlənmiş balqabağın çəkisi 1 kiloqram olduğuna görə 1 litr suya 1 kiloqram şəkər tozu əlavə edib qarışdırıram. Şəkər tozu suda həll olduqdan sonra balqabaqları əlavə edirəm. Mürəbbə hazır olana yaxın bir dilim limonu 4 hissəyə bölüb üzərinə əlavə edirəm. Balqabaq mürəbbəsi hazırdır. İzləyən hər kəsə təşəkkür edirəm. Videonu bəyənib paylaşaraq və abunə olaraq kanala dəstək ola bilərsiniz.